Diasporla İş üzrə Dövlət Komitəsinin kollektivi və diaspor nümayəndələri 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü ilə əlaqədar Fəxri Xiyabanda milli lider Heydər Əliyevin məzarını ziyarət ediblər. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi yad olunub. Qeyd edək ki, 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisi Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə dekabrın 31-nin Dünya Azərbaycanlılarının Həmrəylik günü elan edilməsi haqqında qərar qəbul edib. Həmin ildən etibarən 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik günü kimi qeyd edilir. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimov bildirib ki, Azərbaycan diasporu ölkənin haqqəsinin dünyaya çatdırılması üçün qarşısında duran bütün vəzifələri yerinə yetirməlidir. Azərbaycan diasporunun bugünkü fəaliyyəti üçün dövlətimiz tərəfindən bütün şərait yaradılıb. Birinci olaraq bir mənəvi əsas şərait yaradılıb ki, o deməkdir ki, dövlətimiz bugün dünyada tanınmış, güclü bir dövlət olub. Dünya siyasətində Azərbaycanın öz məxsus yeri var. Qlobal siyasətdə Azərbaycan artıq öz sözünü müstəqil bir dövlət olaraq, müstəqil bir siyasət yürüdən dövlət olaraq öz sözünü deməyə başlayıb. Və belə olan halda, əlbəttə ki, dünya ölkələrində yaşayan azərbaycanlıların da ümumi çəkisi, sözlərinin o ümumi müstəvisi artmağa başlayıb, yüksəlməyə başlayıb. Yəni, onları eşidənlər çoxalıb.